videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Tayvanın müdafiə naziri Chiu Kuo-chen, Çinlə gərginliyin 40 ildə heç vaxt olmadığı qədər artdığını bildirdiyi vaxt Çin dövlət mediası müharibə xəbərdarlığı edib. Telegraf.com xəbər verir ki, Çin ordusuna məxsus təyyarələr Tayvanın hava məkanını dəfələrlə pozduqdan sonra iki ölkə arasında gərginlik artıb. Tayvan Çin hərbi hava qüvvələrinə məxsus təxminən 150 təyyarənin son 4 gün ərzində hava məkanına daxil olduğunu açıqlayıb və bunu təcavüz kimi qiymətləndirib. Tayvanın müdafiə naziri Chiu Kuo-chen hərbi xidmətdə olduğu 40 ildən artıq müddətdə ilk dəfə münasibətlərin bu qədər gərgin olduğunu bildirib. Chiu, strateji əhəmiyyətli Tayvan boğazında silahlı qarşıdurma riskinin artdığını deyib. Çin lazım gələrsə, Tayvanı güc yolu ilə özünə ilhaq edəcəyini bildirsə də, Tayvan müstəqil ölkə olduğunu, azadlığı və demokratiyanı müdafiə edəcəyini açıqlayıb. Global Times qəzeti bölgədə artan gərginliyin ABŞ və Çini üz-üzə qoyduğunu yazıb. Çin nəşri Tayvanın odla oynadığını bildirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.